Salam, oxucu Məmmədli İsmail. Mən bugün sizlər üçün Məhəmməd Hüseyn Şəhriyarın Yalan Dünya şeirini oxuyacağım. Bu dünya fanidir fani, bu dünyada qalan hani. Davud oğlu Süleymani, təxt üstündən salan dünya. Sənin bəhrən yiyən kimdir? Kiminki sən yiyən kimdir? Sənə doğru deyən kimdir? Yalan dünya, yalan dünya. Səni fərzanələr atdı, qapıb divanələr tutdu. Kimi aldı, kimi satdı. Satan dünya, alan dünya. Atı əzəl dağa saldıq, yorulduqca dalı qaldıq. Atı satdıq, ula qaldıq. Yəhər oldu, palan dünya. Biri ayna, biri pastır. Biri aydın, biri kastır. Gecə toydur, səhər yastır. Gül içində solan dünya. İgillərin başın yeyən, qocalar boz başın yeyən, qəbirlərin daşın yeyən, özü yenə qalan dünya. Nə qandın, kim gül əkəndir, kim qılınç tək qan tökəndir. Teymur hələ kürəkəndir, Çingiz canın alan dünya. Yaman qurğu yığılaydın, tufanlarda boğulaydın. Nə oldu bir dağılaydın, bizi dərdə salan dünya.